Ədalət Partiyasının sədri İlyas İsmayılov oğlu Etimad İsmayılovun Türkiyədə qətlə yetirildiyini təsdiqləyib. Azərbaycanlı iş adamı Etimad İsmayılov Türkiyənin İstanbul şəhərindəki ofisində öldürülüb. Başından iki, ürəyindən bir güllə yarası alan Etimad İsmayılov xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. İş adamına silahla atəş açaraq hadisə yerindən qaçan Gözəl Dəmirov adlı şübhəlinin tutulması üçün polis əməliyyatlara başlayıb. Türkiyə mətbuatı Etimad İsmayılovla Gözəl Dəmirov arasında pul mübahisəsi olması barədə ehtimallar səsləndirib. Ədalət Partiyasının sədrinin oğlu uzun müddətdir ki, Türkiyədə biznes fəaliyyəti ilə məşğul olurdu. Məlumatlara görə Gözəl Dəmirov 90-cı illərin əvvəllərində Daxili İşlər Nazirliyində idarə rəisi olub, istefada olan polkovnikdir. O, Türkiyədə böyük biznesə sahibdir. Eyni zamanda Azərbaycanda biznes işləri var. Dəmirovun Fənabaxça klubunun prezidenti Əziz Yıldırımla biznes əlaqələrinin olduğu da məlumdur.